Gəl bura, oxu, gör bura nə yazıblar. Amma demə. Oxu da, görmür o. Yox, deyə bilmərəm. Oxudun yəni? Oxudum. Bu birinə aid idi, amma birinə də aid, nə aiddir? İnstagrama keçən dəfə Renka gəldi, biraz belə geyinmişdi. Mən çıxartdım ona, dedim, ala bağlı oranı. Deyir, Zemoya nə demirsiniz? Elə dedim, qınadız məni. Zahar gör, nə inədi. İndi buna deysəm, başqa cürə qını bilmirəm. O cürə tamaşaçılar nə istəyir? Yo, Balacalara da quzu kəsin, böyülərə də. Amma ki, hər kəsin öz mənliyi var da. Amma deyirlər, niyə ona geyinir, o cürə efirə çıxır? Mən səhnə adamıyam. Keçən dəfə Renkaya dedim, qınadız məni, tamaşaçılar. Buna da rəqqasədir. Renka da rəqqasədir, geyinə bilər. Bu da rəqqasədir, sən rəqqasəsən. Sponsor olaraq keçid edək. Mən həm müğənnə, həm rəqqasəyəm. Sponsor olaraq da...